İndi bir sujete keçəcəyik. Deməli, biz məktəb, bağça məktəb yollarındakı tıxacdan sıxlıqdan danışırıq. Bakıda bir ərazi, bir ünvan var ki, orada deyirlər ki, əşi, tıxac olsun, ebi yox, ona dözərik. Heç olmasa bir məktəbimiz olsun, bir bağçamız olsun. Söhbət Binəqədi rayon ərazisində yerləşən bir yaşayış massivindən gedir, Gülüstan qəsəbəsindən gedir. Burada 2000-dən çox ailə yaşayır, amma bu qədər ailənin, bu qədər uşağın yaşamasına baxmayaraq, yaxınlıqda məktəb yoxdur, bağça yoxdur. İnsanlar pərən-pərən düşüblər. Hərə bir istiqamətdə maşın tutub uşağını göndərir. 21-ci əsr, 2024-cü ilə gedirik. Bu yaşayış məntəqəsinin bağçaya və məktəbə ehtiyacı var. Baxaq. Sivillik gecə təmizlənsə, orada gecə məktəb açsa, park açsa, eşək olar. Bura təxminən 2000-dən çox ailənin məskunlaşdığı Binəqədi rayonu Gülüstan qəsəbəsidir. Amma bu qədər insanın yaşadığı qəsəbədə nə məktəb var, nə də bağça. Eyni zamanda burada yaşayan uşaqların digər ərazilərdəki məktəblərə, bağçalara gedməsi üçün qəsəbəyə işləyən marşrut xətti də yoxdur. Dövlət bağçası yoxdur burada, nə dövlət məktəbi yoxdur burada. Uşaqlar haraba deyə maşın aparır, gətirir. Məktəbi 382-yə gedirlər, 202-yə gedirlər. Bizə nə qədər var? Əlbəttə uzaqdır, cəmaat taksi tutur, cəmaat avtobusa pul verir, cəmaat maşın tutur. Belə olmaz axı. Boş torpaqlar var orada. Orada tiksinlər də qəşəng məktəb tiksinlər, bağça tiksinlər. Neçə illərdir burada yaşayırıq. Yeri gəldikdə hər bir şey, məsələn, qaz puludur, zibil puludur, torpaq puludur, hər şey ödəyirik. Nə məktəbimiz var, nə bağça, məktəb nə qədər uzaqdadır. Uşaqlar əziyyət çəkir, gəlib gəlir. Məcburluqla servis tutasan. Aylıq nə qədər pul verirsiniz? 45 manat, 50 manat var. Bir uşaqla elənsə ödəyirlər. Kimin imkanı var, məsələn, qoyur, kimin imkanı yoxdur. Bax, gedir. Mən hər gün gün ərzində 8 dəfə marşruta minib uşağımı məktəbə aparıram. 2 uşaq anasıyam. Yəni uşaqları məktəbə aparmaqdan ötürü mən mütləq marşruta pul xərcləməliyəm. Axı bu da alınmır. 8 dəfə biz niyə görə marşruta getməliyik? Bizim Gülüstan qəsəbəsində böyük bir ərazi var, boşdur. Gülüstan 14-də yaşayan insanlar 182 nömrəli məktəb aparırlar. Mən özüm 179 nömrəli məktəb aparıram. Bəzi insanlar Varovski deyən əraziyə, o da hədsiz dərəcə bura uzaq. Meçidin yanından dağın başına o tərəfə, kənddə marşrutlar işləyir. Ora marşrutlar buraxırlar. Bu burada mı marşrut buraxsınlar? Balaca qazellər var, buraxırlar ortaya gedib. Yəni pulumuzu veririk. Rahat gedək də, yəni palçıqla, zulümlə aparıb gətiririk bu uşaqlar. Binəqədi qəsəbəlidəsi olaraq adidən ünvanlarda səyyar görüşlər keçirdirik, vətəndaşlarla söhbət edirik, vətəndaşların gündəlik problemlərinə maraqlanırıq. Yolların problemi, bir də yaxınlıqda orta məktəbin yerləşməməsi vətəndaşları əziyyət verir. Bu məsələ ilə bağlı biz adətli qurumlar qarşısında məsələləri qaldırmışıq. Müvafiq qurumlardan demək olar ki, bir müsbət cavablar gəlib. Ümid edirik ki, yaxın bir zamanlarda adidən ünvanlarda sallanan problemlər aradan qaldırılacaq. Bələdiyyənin ya da icra nümayəndəliyinin görə biləcəyi bir iş deyil. Bu ölkədə təhsil işinə, məktəb işinə, təhsil naziri, elm və təhsil nazirliyi baxır. Bu aydındır, hər kəs də bilir, hamı da bilir. Və elm və təhsil nazirliyi hətta ucqar kəndlərdə belə bir şagirddən ötürü modul tipli məktəblər hazırlayırdı. Bu yaxınlara qədər biz onun xəbərini vermişik. İndi nə oldu ki, Bakının bir addımlığında Binəqədidə bir məktəb ərsəyə gətirmək bu qədər qəlizə, müşkülə çevrildi? Bəlkə də bunun qəliz tərəfləri var, amma söhbət uşaqlardan, gənclikdən, gələcəkdən gedirsə, bu müşkülü tezləşdirmək lazımdır. Dərs hər gün var, məktəb hər gün var. Bu valideyn neynəsin? Məktəbin paltarını, ayaqqabısı, repetitoru, yəni məktəbdəki dərs onsuz da kifayət eləmir də. Bunu hamı bilir. Məktəbə gedən uşaqların 90%-i bir də repetitor yanına gedir. Bu azmış kimi, məktəb yoxdur ki, bu vacibdir, getməlidir. Və üstəlik o getməyə görə də əlavə pul xərcləməlidir. Nədir o? Marşrutlar da yoxdur. Heç olmasa marşrut çəkilsin də bu istiqamətdə. Qardaş, qurban olun. Belə şey olar. Ana yola çıxmaq üçün nə qədər yol qət eləyir bu vətəndaşlar? Heç olmasa içəri bir marşrut, sprinterlər təşkil olunsun. Bu çölün düzündə elə bil atıblar. Mən əminəm ki, o qəsəbiyə baxan, o Səlah hansı bizim müzakirə, müsahibə verdi. O 100% o aidiyyatı qurumlara o məsələdən danışmamış olmaz. Çünki deyiblər, bu bir nəfərin, iki nəfərin var. Problemi deyil. Böyük bir ərazidən söhbət gedir. Qəsəbədir bu, yəni bu. O qədər uşaq var orada. Nə də desən, mərhələ, nəzərdə tutulub mərhələli şəkildə. Belə şeylər var ki, bunun mərhələsini illərlə gözləmək olmur.
O uşaqların hamısına təhsil lazımdır. Məktəbə getməlisiniz, siz bizdən yaxşı bilirsiniz. Siz özünüz gedib məktəblərdə nəzarət edirsiniz ki, filan kəs niyə dərsdə yoxdur, niyə gəlməyib ki, eləməlisiniz də. İndi hər gün o adam o qədər pulu hardan tapsın? Bir evdən 3 dənə uşaq məktəbə gedirsə fikirləşir, nə qədər xərc eləyir bir gündə? Hardan qazansın? Elə ailələr var ki, heç onlarda nə yaşlı adam var ki, təqaüd alsın. Ya özü daimi maaşlı bir işdə çalışmır. Amma hər gündəlik ona o xərc lazımdır. Uşağı məktəbə göndərə bilmək üçün, hələ məktəbdən sonra da bir hazırlığa göndərə bilmək üçün. Bu adamlar nə etməlidirlər? Danışlası dərd deyilik, valla. İndi o deyil mənəm də, nə edərəm? Valla kimə deyəsən, nə vaxta qədər gözləyəsən bilmirəm.